Səlam əziz izləbələr, hal-hazırda Məntiqdən 4-cü 10 qızıl qayda videomuza baxıbсыз. İlk 3 video kifayət qədər çox rəhbət gördü, bəyənildi. Ümid edirəm ki, bu videomuz da əvvelkilər kimi sizlər üçün faydalı olacaq. Amma izahlarımıza keçməzdən əvvəl bir şey diqqətinizə çatdırım. Əgər belə videoların daha tez-tez gəlməyini istəyirsinizsə, videonu izlədikdən sonra bəyənməyi, kanala abunə olmağı və ən əsası rəy bölməsində fikirlərinizi bildirməyi Unutmayın. İndi keçək qızıl qaydalarımıza. İlk qızıl qaydamız ədəd şəkilə və belə bir də bağlıdır. İmtahanlarda həmişə bu tip suallarla qarışmıza çıxır və əksər tələbələr belə suallarla belə məhdə çətinlik çəkirlər. Baxın, belə suallarda əsas nəyə diqqət etməlidir? Əgər sualda dəyişik-dəyişik fiqurlar görürsünüzsə, məsələn, kvadrat, səkkizbucaqlı, üçbucaqlı və s. bilincə sualın həlli 100% bu fiqurların bucaq sayından asılıdır ən yəni, əvvəl bucaq sayılarına baxmalıyıq, ondan sonra diqqət etməliyik ki, bu cavabları necə ala bilərik. Deməli, birincisi, bax S4 bucaqlıdır. Yəni bucaq sayı 4-dür. Bu 8-dir, bu 3-dür. Əvvəl yazaq üstünə. Bu 0-dır, bu da yenidən 3-dür. Bucaq sayılarını yazdıq. Daha sonra baxırıq alınan qiymətlərə. S olub 44. Niyə? Baxın, belə suallarda həmişə birincisi S-in birləşdiyi bucaqlara baxın. Birləşdiyi fiqurların bucaq sayına Baxın, S birləşib səkkizbucaqlıya və üçbucaqlıya. 8-nı 3-ün cəmi nəcisdir? 11. 44 də təsadüfən 11-ə bölünən ədəddir. Şübhəlidir. 8-nı 3-ün cəmi 11. 11-i də 4-ə vursaq, bu S-in özbucaq sayı ilə neçə edir? 44. Deməli nədir? Birləşdiyinin fiqurlarını toplamışıq, 8-nı 3-ü. Vurmuşuq özbucaq sayı ilə, 4-ə. Alınıb 44. İndi K-nı yoxlayaq, əmin olmaq üçün. K birləşib 4-ə dörbucaqlıya, yəni və 3-ə. 4 ilə 3-ün cəmi oldu 7 və 7-ni kainun öz bucaq sayına 8-ə vurduqda neçə eləyib? 56. Hə, deməli üsulumuz bu imiş. Birləşdirilmiş fiqurların bucaqlarını toplayıb öz bucaqlarına vurmaq lazımdır. Sualın cavabını tapmasın əvvəl N ilə O-ya da bir dənə baxaq. Bax N məsələn birləşib 0-lan 3-ə. 0-lan 3-ün cəmi olub 3, vurmuşuq öz bucaq sayına 3-ə, alınub 9. O məsələ niyə 0 olub? Çünki o birləşib 3 ilə üçə cəmi 6-dır. 6-nı da 0-a vursaq, yəni öz bucaq sayına oğlanacaq 0. Yəni o da öz bucaq sayı 0 olduğu üçün nəyə bölünsən cavabı da 0 qalmalıdır. Da o onsuz da 0 olmalı idi. Və qaldı m. M bapların hamısına birləşib. Yəni 4, 8, 0 və 3. Bunların hamısını toplasaq olacaq 15. 15-i də nəyə bölməliyik? M-in öz bucaq sayına, yəni 3-ə. Bu da olacaq 45. 15-i 3-ə böldük. Cavabımız oldu D bəndi. Deməli bax belə suallarda əsas nəyə diqqət eləməliyik? Bir, məsələn S deyək ki 44 oldu. Baxmalıyıq S-in birləşdiyi fiqurların bucaq sayına. Ola bilər bunları toplayaq bu sualda kimi, ola bilər vağ, ola bilər çıxal. Yəni hər sualda bu üsul dəyişəcək, amma bucaq sayına baxacağıq həmişə. Birləşdiklərinin bucaq sayına və bir də öz bucaq sayına baxmalıyıq. Yəni buları toplayıb buna da bilərik bizim ində etdiyimiz kimi, ya da buları toplayıb bunu çıxa bilərik özbucaq sayını və s. Bu artıq sualdan-sona dəyişəcək, amma ümumi qayda dəyişmir. Əsas nəyə baxmalıyıq belə suallarda? Bucaq saylarına baxmalıyıq. Baxaq indi ikinci qızıl qaydamıza. İkinci qızıl qaydamız cədvəlləri doldurmaqla bağlı suallarla aiddir. Bax bu da çox tez-tez qarşımıza çıxır. Bizə deyir ki, verilən bu ədədləri cədvəlin boş xanalarına elə yazmalıyıq ki, Bütün sətrlərin və sütunların cəmi eyni ədədə bərabər olusun. Biz bunu uzun yolla həll edə bilərik. Məsələn, gəl buna bir 1 qonatım, buna başqa ədəd və s. və uzun zada həll edirənsən, axırda gəlib deyini çıxmır. Bir sat silib qaytdırsan, yenə başdan yazsan, bunu belə eləmək düzgün deyil. Bunun daha səmətli həlli nədir? Əvvəla bütün sətrlərin və sütunların cəmini tapmalıyıq və bunu tapmaq mümkündür. Bilsəm ki, məsələn, bax bu üçün cəmi nəçə olmalıdır? Bunu avtomatik tapa biləram. Və biz bunu necə tapırıq? Baxın, belə suallarda həmişə Cədvələ yazılacaq və artıq cədvəldə yazılan. Bütün ədədləri toplayın. Yəni 4 5 9 10 11 17 6 19 18. Hamsını toplamalıyıq ki, gövək əvvəl əlimizdə nə var? Cəmi. Bunun hamsını toplayanda eləyib 99. Yəni də bax həm bu ədədləri, həm də cədvəlin üstündəki ədədləri hamsını toplayanda cəmi 99 olub. Və neçə dənə sətir və ya sütun var? 3 dənə. 3 dənə sətir, 3 dənə də sütun. Düzdür? Onsuz da imişə yəni şey eyni olacaqsa. Deməli 3 dənə sətir olduğu üçün Biz 99-u 3-ə bölüb bir sətrə yazılacaq. Ədədlərin cəmini tapa bilərik. Deməli, bunların cəmi və həmçində sütunların cəmi 33 olmalıdır. Yəni məntiqlə onsuz da cəmi 99 deyil. 3 dənə sütun varsa, deməli hərəsində neçə düşməlidir ki, eyni olsun, üçdə 33 düşməlidir ki, üçü də eyni olsun da, onsuz da cəmi 99-dur. 3-ə böləndə 33 eləyib. Baxın, artıq bildik ki, bütün sətrlərin və sütunların cəmi 33 olmalıdır. Bunu biləndən sonra sual 2 qata asanlaşır. Artı biz kök-kövəni işlənmirik. Məsələn bu nöqtəni dəqiq tapa bilərik. Cəmi 33 olmalıdır axı. 6 ilə 18-in cəmi necədir? 24-dür. Üstünə neçə gəlcsə 33 olar. 33-dən 24-dü çıxıram. Deməli bax bu nöqtə 100% 9 olmalıdır. Daha sonra baxıram bu sətrə. 9 ilə 19-un cəmi necədir? 28. Üstünə neçə gəlsəm 33 olar? 5 gəlsəm. Deməli bu da 5 olmalıdır. Görsünüz, artıq bu qayda ilə biz bir sütunu və bir sətri təmiz bildik. Və yenə yəni də divəm bizim əlimizdə çox böyük üstünlüyü var. Biz bilirik ki, hamısının cəmi 33 olmalıdır. Və artıq bax bu o deməkdir ki, biz məsələn 17-ni, hansı ki çox böyük ədəddir, nə bu sətrə və bu xanlara, nə də bu xanaya yaza bilmərik. Çünki 17-ni 18-lə və ya 19-la toplasaq artıq 33-ü keçmiş olurduq. Bütün sətir üstünlərin cəmi 33-dürsə, məsələn deyək, mən buna götürüb 17 yazsam, artıq bunların cəmi 35 oldu. 33-ü keçdi, axı mümkün deyil. Və ya da bu xanaya götürüb 17 yazsam, artıq bunların cəmi olacaq 36, 33-ü keçdi. Deməli 17 böyük ədədlərlə, yəni nə 18-lə, nə 19-la kəsişməməlidir. O halda 17-ni yaza biləcəyimiz bir dənə bu xana qaldı. 5-in üstü ki orada böyük ədəd yoxdur nə sətirdə nə sütunda. Deməli bu xanaya yazmalıyıq 17. Və bunu da yazdıq sualı həll etdiyik elə bilirik. Çünki 6 ilə 17-nin cəmi 23-dür. Üstünə də neçə gəlsək 33 olar? 10 gəlsək. Və salam, deməli sualımızın cavabı 10-dur. Digərlərini də tapa bilərik. Məsələn 5 ilə 17-nin cəmi 22, üstünə 11 gəlsək 33. 18 ilə 11-in cəmi 29, üstünə 4 gəlsək 33. Həqiqətən də bu ədədlərin hamısını cədvələ yazdıq və bütün sətir və sütunların cəmi eynil oldu. Sadəcə deməli bax qızıl qaydamız nə oldu? Belə sualları həll etmək üçün başdan cədvələ yazacaqımız ədədləri və cədvəlin üzərində artıq yazılan ədədləri. Bütün nə görsə bir sözlə hamısını toplamalıyıq. Neçə dənə sətri və ya sütun varsa o ədədə bölməliyik ki, tapaq ki, bütün sətrlərin və sütunların cəmi hansı ədədə bərabər olmalıdır. Bunu tapandan sonra sualı asan şəkildə həll edə bilərik. Üçüncü qızıl qaydamız Apevat mövzusu ilə bağlıdır. Bax, 63587-dən 524 alınır. Belə böyük ədəddən belə balaca bir ədəd alınır. Belə suallarda onsuz da bir neçə yol var. Məsələn, bunun rəqəmlərini toplayıb kvadratına yüksəldə bilərik ki, bu 524 heç nəyin kvadratı deyil. Bu arada belə sualları həll etmək üçün mümkün qədər 1-dən 20-yə kimi ədədlərin kvadratını, 1-dən 10-a kimi ədədlərin kubunu əzbərdən bilin. Ən azından bu qədərini bilin daha çoxunu öyrənsiz, daha yaxşı. Çünki sən baxan kimi görməlisən ki, 524 heçən yəni kvadratı deyil. Da bunu yoxlamağa vaxtın getməməlidir. Ona görə kvadratı, kubu mütləq əzbərdən bilməlisiniz. Bəs başqa nə edə bilərik? Ola bilər bunun hamısının hasilini yazardıq, amma 5 olduğu üçün mümkün deyil. 5-i nəyə vurtsaq ya 5-lə ya 0-la bitəcək. 524 alınmır onsdan. Bir neçə üsul ola bilər. Bu sualda heç biri alınmır. Amma ən çox işlənən üsullardan biri də nədir? Bu böy də bu ədədin bölünməsi. Biz bu ədədi müəyyən bir formada parçalaya bilərik, 2-yə. Məsələn, baxın, 63587 kimi. 635-dən 87-ni çıxarıq ya üstünə gələrik, bəlkə bu ədəd alınır. 2 alınmır. Amma daha rahat yoldur odur ki, biz bu ədədin ətrafında, bax bu 524-ə oxşayan hissəni ayıraq. Yəni ona yaxın olan hissəni. 524-də bax 587 oxşuyur. Həmişə eyni yüzlüklə başlayıb də ən azından düzdür 500-lə. Belə o 587-dən 63-ü çıxanda nə çıxır? Düzbədüz 524. Və ya da baxın ki, tutmalısan ki, bu ədədin ətrafında 320-yə oxşayan heçsə var. 345. Həm o 345-dən 24-ü çıx, alacaqsan 321. Sadəcə onu görmək lazımdır. Üçüncüsə görmə şansımız daha azdır, çünki 912-dən 50-ni çıxmalıyıq. 900-lə 100-də eyni olmadığı üçün bəzi adam onu görməyə bilər. Amma ilk 2 nümunədə bunu asan şəkildə görə bilərik. Bax bu üçlük məs bu ədədə yaxındır. Deməli biz bunu bu formada ayırmalıyıq. Bu üsulu həmişə nəzərinizdə saxlayın. Ədədi müəyyən formada parçalamaq sadəcə elə parçalamalısınız ki, o ədədin müəyyən bir hissəsi bu cavaba yaxın olsun, ən azından yaxın olsun. Ondan sonra bu ədədə gəlirsiz. Deməli biz indi nə eləməliyik? 448-dən 18-i çıxmalıyıq. Bunda da alınır və yəni 912-dən 50-ni çıxanda 862 alınır. Sadəcə onun görmə şansımız daha azdır. 448-dən 18-i çıxanda alınır 430, yəni E bəndi. 4-cü qızıl qaydamız hesab əməlləri mövzusu ilə bağlı oldu. Bax, belə suallarda sizdən maksimum və ya minimum ədəd soruşsa necə edəcəksiniz? Bu sualın şərti budur ki, bizə 3 dənə 3 rəqəmli ədəd verilib və bütün rəqəmlər müxtəlifdir. A, B, C, D, E, F, G, H, X, yəni təkrar rəqəm yoxdur. Məsələn, sən B-ni 8 götürsən, də başqa yerə 8 qoya bilməzsən. Bütün rəqəmləri müxtəlif olan 3 dənə 3 rəqəmli ədədə toplamışıq. Bizə deyir ki, bunun cəmi maksimum, yəni ən böyük nəçə ola bilər? Ən böyük cavabı tapmaq lazımdır. Və biz bunu necə həll edə bilərik? Hamız bilirik ki, ən böyük cavabı almaq üçün mümkün qədər böyük ədədlərlə yazmalıyıq. Yəni bu A, B, C, D, E və s. maksimum böyük ədədlə olmalıdır. Bəs yaxşı, rəqəmləri təkrar olmadan düzəldə biləcəyimiz ən böyük ədəd neçədir? Təbii ki, 987 987. Bundan böyüyünü düzəldə bilməvə. Məsələn 999 eləyə bilməvə, çünki yenə yəni də dəyər bunun içərisində təkrar olmamalı. Bu A A A deyil axı, ABC-dir. Yəni artıq buna 9 yazsansa, bu ləvə 9 yaza bilməzsən. Ona görə də düzəldə biləcəyimiz ən böyüyü də 987-dir. Və çox adam belə başlayır. ABC-ni 987-yə götürüb D-yə F-ə artıq 987-ni işlətdiyin üçün bu ədədləri yaza bilməzsən məhz bu 654 yazır digə riv yaza biləcəyi həm böyük ədədləri və növbətiyə də qalıb 321 və bunları topluyursan alınır 1962. Variantda da var. A bəndini götürsən və səhv çıxır. Niyə səhv çıxır? Çünki çox vacib bir şeyi diqqət edəməmişik. Ona görə səhv çıxır. Belə qızıl qaydamız da budur. Baxın belə suallarda bu yolmanı eləmək daim ləseqdir. Çünki bizdə maksimum qiymət istəyirsə, biz elə eləməliyik ki, mümkün qədər böyük rəqəmləri sol tərəfə yazaq. Şərt deyil ədədlərdən biri böyük olsun. Buların üçünü də böyük eləməliyik ki, yekunda cəm mümkün qədər böyük olsun. Bizə lazım deyil ki, təkcə ABC ədədi böyük olsun. Bizə lazımdır ki, bax bu üçünün cəmi sonda maksimum böyük olsun. Və biz bunun üçün bax bu formada yazanda 8 və 7 kimi böyük ədədləri onluqda və təklikdə heyf elədik postu yəni, şərtdi. Biz 8-i 7-ni yüzlüklərə yazsaydı sonda daha böyük qiymət alardıq. Yəni əslində belə eləməliyik. Bax 9-u a-ya yazdıq, 8-i d-yə və 7-ni g-yə yazmalıyıq. 9 8 7, yəni sətirnə yox, sütunla yazmalıydıq. Daha sonra 6 5 4 və sonda 3 2 1. Və bunu toplasaq artıq cavab daha böyük alınır. 2556. Bax cavabımız budur. Sadəcə yenə də bən biz niyə belə eləməliyik? Çünki Bəyəxtikim ki, eləyəndə əslində 987 bunların hamısından böyükdür. Yəni ABC ədədi maksimum olub. Onda biz ABC-ni 987 götürəndə sonda CHX-a gəlib 321 qalır. 321 kimi balaca ədəd. Ona görə də cavab daha balaca alındı. 1962 alındı. Amma görüs bunda daha böyük qiymət alındı. Və bizdən də maksimumu istəyibdi. Bizə lazım idi ki, mümkün qədər böyük qiymət olub. Ona görə də biz 8-i 7-ni onluğa və ya təkliyə atmaqdansa 987-ni yüzlüklərə qoysaq Sonda daha böyük qiymət alacaq. Çünki maksimum üçün bizə lazımdır ki, yüzlüklər böyük olsun da, təkliklər balacadolsun. Olar təkliklərin yekun cəmi elə böyük təsiri yoxdur onsuz da. Onluqlar da həmçinin əsas yüzlüklərdir. Ona görə də belə suallardır. Maksimum soruşanda nə edəcəksiniz? Yazıla biləcəyiz. Ən böyük rəqəmləri sol tərəfdən başlayıb yazacaqsınız. 9 8 7 sətrinlə yox, sütunla. Daha sonra 6 5 4 və sonda 3 2 1. Bax bu sualların həll qaydası budur. Ən böyük rəqəmləri sol tərəfdən yazmaq. Əgər minimum soruşsa, yaza biləcəyiniz ən kiçik rəqəmləri sol tərəfdən yazacaqsınız. Yəni tərsində 1, 2, 3 vəsaitə. Yəni artıq böyük rəqəmləri sola yox, kiçik rəqəmləri sola düzəcəydiz ki, cavab minimum olsun. 4-cü qızıl qaydamızın bir hissəsi bax bu idi. Sol istə, maksimum soruşursa, mümkün qədər böyük rəqəmləri sol tərəfdən başlayıb düzməliyik sütunla. Minimum soruşursa, mümkün qədər kiçik rəqəmləri sol tərəfdən başlayıb düzməliyik. Qızıl qaydamızın bir hissəsi bu idi, amma bununla bitmir. Eynisi oğlum, bir də minimum versiyası var. Yəni yenə eyni şərt, amma bu dəfə mümkün qədər kiçik qiymət almaq oluyuq. Yəni A, B, C, D, E, F, G, H, X-in yerinə elə rəqəmləri düzməliyik ki, cavab mümkün qədər kiçik ədəd olsun. Əgər bayaqçı qaydanı başa düşdüzsə, bu sualı məsələ görəmkə əvvəl özünüz eləyisiz videonu dayandırıb özünüz eləyin, daha sonra həllinin davamına baxın, görün düzgün cavabı tapa biləcəksiz yoxsa yox. Yəqin ki, səhv etdiyiniz videonu saxlayıb siz alın cavabını. Tapdınız? Keçək indi izaha. Mənə elə gəlir ki, bayaqcı dediyim qaydanı başa düşənlərin çoxu sualın cavabını C bəndi topdur. Amma cavab C bəndi deyil. Niyə C bəndi deyil? Çünki bayaq dedim kimi, bax bu tip suallarla bağlı Qızıl qaydamız hələ bitmir. Birincisi, demişdik ki, maksimum səvrışanda ən böy ədədləri, minimum səvrışanda ən kiçik ədədləri sola düşməli və ə, maksimumda 9 8 7 6 5 4 və sairə yazdığımız üçün minimum səvrışan kimi çoxodan belə eləyib. 1 2 3 4 5 6 və 7 8 9. Hansı ki, bunun cəmi bizə 774 ədədini verir. Amma Məsalonda da ki, bizim gözdən qaçıbtdığımız çox vacib bir şey var. Nə də o vacib şey? 0. 0 deyə bir rəqəm də var, hansı ki, biz belə suallarda 0-dan da istifadə edə bilərik və bizdən minimum qiymət soruşursa, yəni ən az qiymət soruşursa, niyə 0-dan istifadə etmirik? Ən kiçik rəqəm odur da 1-də, düzdür? Və bunda indi vacib bir şey var ki, biz 0-ı əvvəldə yaza bilmərik. Yəni heç bir ədəd 0-la başlaya bilməz. Bu oldu biz nəyinəvi? Əvvəllə yenə də 1 2 3 yazırıq. 1 2 3. Amma artıq ortaya sıfır yazmaq mümkündür. Əvvəldə sıfır yaza bilməzdiyə deyə yazmadıq. Normalda ən kiçik rəqəmləri ən sola düzməli, yəni mümkün olsa sıfırı ən soldan yazardıq. Amma əvvəldə sıfır yazmaq olmaz deyə sol tərəfə yazmadıq. Amma ortaya artıq yaza bilərik. Daha sonra yazırıq sıfır. 4 5, yəni növbətən kiçik rəqəmlər və sonda da 6 7 və 8. Və bu ədədlərin cəmi bizə 711 cavabını verir. Ola biləcəyimiz ən kiçik qiymət 711-dir. Hansı ki, təkrar olunmadan minimum rəqəmləri bax yalnız bu formada düzə bilərik. Deməli, deyəcəyis biz 9-dan niyə istifadə etmədik? Bizdə minimum, yəni ən kiçik qiymət soruşduqda niyə 9-dan istifadə eləyək? 9 böyük rəqəmdir. Fikir verilsə maksimumda soruşanda heç 0-dan istifadə eləməmişlik. Çünki 0 da balaca rəqəmdir, maksimumda bizə lazım deyil. Deməli Ə, e, bax ümumən bu 4-cü qızıl qaydamız nə oldu? Bir dənə yekunlaşdıraq. Belə suallarda istənilən bütün rəqəmləri müxtəlif olan 3 rəqəmli ədədləri toplamaq istəsə, maksimum soruşsa 987654321. Sütunla, bu formada, yəni ən böyük rəqəmləri ən sola və düzməlisiniz. Müxtəlif formalarda soruşa bilər, şərt deyilməsi belə olsun. Yəni mümkün qədər böyük rəqəmləri sol tərəfə düzməliyik. Minimum soruşanda isə Təfsilən mümkün qədər kiçik rəqəmləri sol tərəfə düzməliyik, amma minimumda əlavə olaraq sıfıra da diqqət eləməliyik. Ən solda sıfır yaza bilmərik, amma artıq ortalarda sıfırdan da istifadə eləyə bilərik. Və bu kimi sualları bu dediyim qaydalarla asanlıqla həll edə biləcəksiniz. Növbəti qızıl qaydamıza keçməzdən əvvəl qısa bir elanı diqqətinizə çatdırım. Məntiq fənnindən onlayn dərslərimiz mövcuddur və Dərslərimizə qoşulmaqla məntiqi daha sistemli şəkildə öyrənə bilərsiz və imtahanda məntiq suallarını daha sübətli, daha dəqiq şəkildə həll edə bilərsiz. Onlayn dərslərimiz barədə ətraflı məlumat almaq üçün qeyd olunan nömrə ilə əlaqə saxlamağınız kifayətdir. Növbəti qızıl qaydamız təvəzzi mövzusu ilə bağlıdır. Təvəzzipli suallar öyrənməyə olar, bütün məntiq imtahanlarında qarşımıza çıxır və bu sualların daha sübətli həlli də mümkündür. Nədir o həll toplama qaydası? Baxın, Təvəzdə toplama qaydası deyə bir qayda var və iki cür toplama var. Alt-alta və ya çapraz. Yəni biz təvəzdə bu qolladı. Ya alt-alta toplayıb bərabərləşdirə bilərik. İndi göstərəcəyəm bunu sizə. Ya da çapraz toplayıb bərabərləşdirə bilərik. Bu bizə qadalon deyil və bunu eləməklə sualı çox səmətli həll edə bilərik. Məsələn, gəlin bunu bir dəfə alt-alta toplayaq. Bax, bunların ikisini də toplayıb bu, bunların hamısını. 1, 2, 3 dənə T var, yazaq. 3 də Daha sonra 2 dənə S var. 1 dənə də P. Bərabərdir. Qarşısında bunları topluyuq. 3S 2P. 3S və 2P. Və bundan sonra həm solda, həm sağda eyni gördüyümüzə vəsi ehtisab edirik. Bax, soldan da sağdan da 2S getdi. Və 1 də P getdi. Nə qaldı? 3T bərabərdir SP-yə. Bizə nə soruşuldu? A, elə 3T-ni. 3T də nə idi? SP. Deməli sualımızın cavabı oldu C bəndi. Görsən bir neçə saniyə həll edibsən. Alt-altı topladıq, ixtisar elədik, cavab çıxdı. Eyni şeyin bir də çarpaz toplama qaydası var. Yəni bax bu ikisini bir, bu ikisini bir toplaya bilərdik. Bunlarla buladı toplayıb yazırıq. Bunlarla da buları toplayıb yazırıq. Sadəcə hansı sualda hansını eləyə bilərik, bunu hardan bilə bilərik? Bunun üçün verilən suala baxmaq lazımdır. Təvəssüf sual görən kimi birinci baxın sollu. Sizdə nəyi soruşur? 3t-ni. Elə toplayın ki, 3t eyni yerdə yığılsın. Ya da 3 olması da ən azından çoxlu t-lər bir yerdə yığılsın. Məsələn, bu sualda elə baxın ki, görsən ki, 2 dənə t yuxarıda var, 1 dənə t aşağıda. Onda elə gəl mən bunu 6-6-a alt toplayım. 3t yığılsın da bir yerə. Mənə də o lazımdır. Donusa 3t bir yerdə yığılsın, sualın cavabını tapın. Görürsüz bayaq 6-6-lı topladıq, həll elədik, cavab çıxdı. Deməli, əsas məsələ belə suallarda nədir? E Belə suallarda siz məsələ sual işarəsinə baxmalısınız. Bizdən nəyi soruşub ona baxmalısınız. 3tni soruşub və 3t üç üçün bizim bunu 6-6-ya alt toplamağımız səhv eləyibsə, deməli 6-6 toplamaq lazımdır. Yoxsa çarpaz topluyanda 3tni bir yərə yola bilərsə, deməli çarpaz toplamaq lazımdır. İndi ə, gəlin bir də bununla bağlı başqa bir təvəzziyə də baxaq, bu sistemi daha tam başa düşək. Məsələn, bax bu sualdır. Başlayan kimi baxıram ki, məndən nə istirir? 3s Hə, i̇ndi baxıram ki, nənəsəm 3S-i bir yərə yığaram. 2 dənə S bu tərəfdə var. 1 dənəsi bu tərəfdə. Deməli bunu çarpaz toplasa 3S eyni yərə yığılar. Bu ikisini 1, bu ikisini isə 1 toplamaq lazımdır. Bunları çarpaz toplasaq, baxın, 1 2 3 dənə S var. Yazaq. 3S 3 dənə B var. 3B və 3 dənə də P var. Təbii ki, toplayanda hamısını toplamaq lazımdır, öyrətdik. Bərabərdir. Cavabında isə 4B və 4P 4 dənə B yazaq bunu və 4 dənə də P. Bunları da topladıq. Bundan sonra eyni gövdülərimizi ixtisab edə bilərik. Soldan da sağdan da 3B gedib, 3B, 3 də P gedib. 3B. Nə qaldı? 3S bərabərdir B və P-yə. Görsün 3S bərabərdir bir dənə B, bir dənə P. Və bizdən də onu soruşurdu. Deməli sualımızın cavabı olacaq BP, yəni A bəndidir. Gördünüzsünüz də bel toplama qaydası ilə təvəzzi suallarını çox səmərəli şəkildə həll edə bilərik. Sadəcə bu qayda bütün təvəzlərdə keçmir, yəni bəzi təvəzzi tipli suallarda ki, əvəz eləmək lazımdır. Yəni məsələn, baxırsan ki, P 2B-yə bərabərdir. Başqa yerdə P görürsə, P-nin yerinə 2B qoysan. Belə suallarda olur, amma bəzi həqiqətən çox çətin təvəzlərdə məhz bu toplama qaydası bizim sualları həll etməyimizə çox böyük kömək edib. 8-ci qızıl qaydamız mətnin məntiqi təhlili ilə bağlıdır. Knelly bax bizə deyir ki, modeler müsabiqədə yeni hazırladığı 7 geyimdən yalnız 5-ini nümayiş etdira bilər. Yəni 7 dənə geyimdən 5-i seçilməlidir. Daha sonra şərtlər gəlir. Ya D ya da G geyimlər nümayiş olmalıdır, amma hər ikisi nümayiş ola bilməz. F nümayiş olunsa, C də nümayiş olmalı olardı. B nümayiş olunsa, D nümayiş olmamalı olardı və s. B. Belə şərtləri oxuyub heç vaxt uzun-uzadı düşünməyin. Belə suallarda bu şərtləri sürətlə oxuyub keçin. Onsuz da əsas şərtlər həmişə sonda deyəcək. Və sonda deyir Modeli A, B və yenini nümayiş etdirməliyik baba. Olsa nümayiş olunacaq. Digər geyimlər hansılar olacaq? Görürsüz, sualın artıq demək olar əsas hissəsini sol özü bizə dedi. 7 geyimlə yalnız 5-ini nümayiş etdirməli idi. Və onsuz da 3-ünü sual bizə dedi artıq. Yəni biz buna baxmadan 1 saat əvvəldə bunları düşünsək boş-boş vaxtımız gedəcək. Yəni belə sualları süvətli şəkildə oxuyun. Əsas şərt həmişə ən həm sonda deyilir. İndi gəlin sualın helinə baxaq. Hələ əsas qızıl qaydamız qabaqdadır. Deməli A, B və E nümayiş olunacaq. Yazaq. A, B və E. Bunlar dəqiq nümayiş olunacaq. Deməli biz indi əsas nümayiş olunacaq digər 2 geymi tapmalıyıq. Yəni onsuz da 7-sindən 5-in nümayiş olmalı idi. 3-ünü sual bizə dedi, digər ikisini biz tapmalıyıq. Görək ola bilər onsuz da. Baxaq şərtlərimizə. Bax indi qayıdıb şərtlərə baxıram. Nə demişdi bizə? D nümayiş olunsa, D nümayiş olunmamalıdır demişdi. A, onda B nümayiş olunubsa və salam da D deməli olmayacaq. Və salam D-ni sildik. D olmayacaq, dəqiq. Başqa bir şərt də bizə demişdi ki, ya D ya da C mütləq nümayiş olmalıdır, amma hər ikisi nümayiş oluna bilməz. Ya D ya da C mütləq nümayiş olmalıdır deyibsə və D olunmadsa, deməli onda C 100% nümayiş olacaq. Yəni də məşəhət bizə deyib ki, ya te ya da c mütləq nümayiş olmalıdır. Və artıq d nümayiş olunmubsa, deməli c 100 nümayiş olmalıdır. Bir oldu ki, bəs digəri bax şərtdə bizə deyib ki, f nümayiş olunsa c də nümayiş olmalıdır. İndi gəlirik belə suallarla bağlı əsas qızıl qaydımıza. Bax bizim indi bir dənə boş yerimiz qalıb. Və 2 dənə də gim qalıb. F və C. İkisindən birini yazmalıyıq bunu amma şərt bizə deyib ki F nümayiş olunursa C də nümayiş olmalıdır. Bu evə gələndə bəzən tələbələr belə bilər ki, hətta sual səhvdir. Necə mən F-i yazsam, cavab C-ni də yazım. On bir dənə yəqin baxır ya da C-ni yazsam, F-i də yazım, bir dənə yəldir. Amma bu belə deyil. Sualda bizə deyir ki, F nümayiş olunursa C də nümayiş olunmalıdır. Demək C nümayiş olunursa F də nümayiş olunmalıdır. Yəni bu o deməkdir ki biz Əgər F yazsa, bəli, bu düzgün deyil. Çünki gəvək götürüb C-ni də yazaq. Amma bir də boş yerə bax, ikisini də yaza bilmərik də, düzdür? Yəni həm F-ni yaza bilmərik, həm də C-ni yaza bilmərik. Amma şərt bizə deyir bax, əgər F yazsan C-ni də yazmalısan. Yəni biz necə F yazıb C-ni yazmırıq, olmaz. Amma C-ni yazıb F yazmıya bilərik. Ona görə də biz bu nöqtəyə C-ni yazmalıyıq. Yəni deməkdir ki, C nümayiş olunursa F də nümayiş olunmalıdır. Deyil, F nümayiş olunursa C də nümayiş olmalıdır. Yəni bunu tərsinə götürmək düzgün deyil. Bir sözlə F olsa C də olmalıdı deyibsə və sənin bir dənə boş yerin varsa, sən C-ni yazmalısan. Çünki F-i yazsan cavabı C-ni də yazasan. Amma C-ni yazıb F-i yazmıya bilərsən. Çünki sual sənə demir C-ni yazsın, F-də yazmalısan. Yəni C-ni yazıb F-i yazmıya bilərsən, amma F-i yazsan sual deyib C-ni də yazmalısan. Və sənin bir dənə boş yerin olduğu üçün məcbursan ki, həmin boş yerə məhz C-ni yazasan. Deməli cavabımız olacaq G və C, yəni C bəndidir. 7-ci qızıl qaydamız asan, hətta çox asan bir sualla bağlıdır, amma niyəsə bu sualın cavabını çox adam səhv tutur. Bax, sualda bizə deyir ki, şokolad və saqqız ikisi birlikdə 1 bir manat 10 qəpi idi. Və şokolad saqqızdan 1 manat bahadsa, saqqız neçə idi? Bunu soruşur. Yəni əslində həqiqətən sadə sualdır, amma imtahanda xüsusən də tələsəndə Bu sualın cavabını çox adam səhv tapır. Bəlkə də diqqətlə düşünsə halbu sualın cavabını asanlıqla tapar, amma tələsəndə bəzən sualın cavabını səhv tapırlar və yəqin ki, sizin də içinizdə cavabı səhv olanlar oldu artıq. Deməli, bax ə, o dəqiq nə edirlər? 1 manatın qəpiyindən 1 manat çıxılır. 10 qəpiy və sual A bəndidir. Amma təbii ki, səhv çıxır. Cavab belə deyil. Yəni ikisi 1 manatın qəpiyidirsə və biri digərindən 1 manat bahadsa, o demək deyil o 8.30 olan məs 10 qəpiy olması oldu. Əslində cavab 5 qəp idi. Amma və bunun çox asan, süvətli həlli də var. Mən əvvəl bunu sizə məntiqini izah edəcəm, niyə 10 qəp deyil. Məntiqlə izah edəcəyəm ki, daha tam başa düşək, daha sonra süvətli həll qaydasında izah eləyəcəm ki, 7-ci qızıl qaydamız məhz bu sualların süvətli həll qaydasıdır. Deməli, bax 1-ci yazaq şokolad və saqqız. Bunu da yazaq. Deməli, bax bizə deyir ki, şokolad və saqqız ikisi birlikdə 1 manat 10 qəpi idi. 1 manat 10 qəpimiz 110 qəpi idi də, düzdür? 1 manat 100 qəpi idi. 10 qəpi də üstünə gəl 110 qəpi. İndi əgər 8 10 qəpi olsa. Bax deyək ki 8 10 qəpi idi. Bu aldı şokolad neçə olmalı idi? İkisi 110 qəpi idisə, 8 10-unda şokolad 100 olmalı idi, düzdür? 100 qəpi və 10 qəpi çıxarım. Nə qədər verəyəm? 110 qəpi. Yaxşı, onda 100 qəpi idi, yəni 1 manatlıq şokolad. 10 qəpiy lidə 8-dən nə qədər bahadır? Baxsın. 1 manat 10 qəpiyədən nə qədər bahadır ya da 100 qəpiyə 10 qəpiyədən nə qədər bahadır? Təbii ki 90 qəpiyə, düzdür? Yəni əgər şokolad 1 manata 8 10 qəpiyə olsa, şokolad 8-dən nə qədər baho olmuş olar? 90 qəpiyə baho olmuş olar. Amma onda bizim ikinci şərtimiz ödə mədaxı. İkinci şərtdə deyir ki, şokolad 8-dən 1 manat bahodur. 90 qəpiyə baho da demir. Əgər biz 8-ə 10 qəpiyə şokoladı 1 manat götürsək, yəni 100 qəpiyə götürsək, şokolad 8-dən 90 qəpiyə baho olmuş olar. Yəni fərqi 90 olar amma fərqi 1 manat, yəni 100 qəpi olmalıdır. Bunun da yolu budur ki, biz saqqızı 5 qəpi götürək. 110-dan 5 çıx şokoladı 105 qəpi götürək. Cəmi yenə 110 qəpi idi. Və bu dəfə şokolad 8-dən 1 manat bahadır. 105-dən 5-i çıxdı nə qaldı? 100, yəni 1 manat. 100 qəpi 1 manat. Deməli, ə, şokolad 1 manat 5 qəpi olsa, saqqız isə 5 qəpi olsa, həqiqətən də şokolad saqqızdan Nə qədər baho olmuş ola? 1 manat 5 qəpiy lik şokolad, 5 qəpiy lik saqqızdan nə qədər bahodur? Tütbədüz 1 manat bahodur. Və cəmi neçədir? 1 manat 10 qəpiy. Deməli saqqız 5 qəpiy idi, şokolad isə 1 manat 5 qəpiy idi. Yəni cavabımız B, B bəndidir. Yəni dəvəm 10 qəpiy ilə götürəndə bu ikinci şərt ödənmir. Şokolad saqqızdan 1 manat baho olmur, 90 qəpiy baho olur. İndi bunun sürətli həlli nədir bəs? Bu bunun uzun həlli idi. Yəni nəticənə hələ idi. Bir də bunun çox səmətli həlli var ki, səhv eləmək ehtimalı da olmur, nə də o səmətli. Bax, bizə deyir ki, şokolad və saqqız ikisi birlikdə 1 manat 10 qəpi, yəni 110 qəpi idi. İkisi birlikdə demək cəm demək idi. Yəni şokolad və saqqızın cəmi 110dur. 1 manat 10 qəpi. Və şokolad saqqızdan 1 manat bahadır demək fərq demək idi. Yəni şokolad saqqızdan bahalı nə deməyidi? Yəni biz şokoladın qiymətindən saqqızın qiymətini çıxsaq 1 manat alınır, yəni 100 qəpiy. Şokolad 8 saqqızdan 1 manat bahadır, yəni şokoladdan 8 saqqızı çıxsaq 1 manat olmalıdır ki, o da 100 qəpiy idi. Bax buna gəldik. Bunu riyaziyyatdan çox güclü olanlar onsuz da sistem tənliyi ilə də həll edə bilər. Mən bunu e, digə riyaziyyatdan zəif olanlar üçün xüsusilə də vahid həll qaydasını deyəcəm. Bax bu olmasın, başqa sual olsun. Sizə 2 ədədinin cəmi və fərqi verilibsə Bəy ədədi tapmaq üçün bu gördüyünüz qiymətləri toplayıb 2-yə bölməlisiniz. Kiçik ədədi tapmaq üçün çıxıb 2-yə bölməlisiniz. Belə sadə. 8 qızı sovuşmalı istə. 110-dan 100-ü çıx. 10 bölək 2, 5. Yəni qısaca belə qeyd edim isə 110-dan çıxırsan 100-ü, böləsən 2. Vəsal 110-dan 100-ü çıxanda 10 qalır, 2-yə böləndə də 5 qalır. Deməli 8 5 qəpi idi. Şokolad da sovuşsa 110-dan 100-ü toplayıb içə bilərik. 210 2-yə bölsən 105. Yəni 1 manat 5 qəpi idi şokoladdı. Deməli bax bütün bu tip suallarda bunu şifai həll edə bilərsiz. Əslində artıb bunu yazmağa ehtiyac belə qalmır. Ha? Sualı oxuyanda şokolad və saqqız 1 manat 10 qəpi idi. Şokolad saqqızdan 1 manat bahadır. Saqqız neçə idi? Hə, deməli ucuzu soruşub, şokolad saqqızdan bahadır da. Ucuzu soruşuşsa tez 1 manat 10 qəpiyidən çıxırsan 1 manatı bölsən ki. Sadəcə çıxıb saxlamırsan da, yəni çıxırsan 1 manat 10 qəpiyidən 1 manat edib 10 qəpi. 2-yə bölsən 5 qəpi. Deməli saqqızın qiyməti 5 qəpi idi. Şokolad da soruşsa baho olunur. 1 malton qəpi ilə 1 malatı topluyupsan. Əliyevin 2 malton qəpiyi 2-yə böləsən 1 mal 5 qəpi. Bu da şokoladın qiymətidir. Bax bunu bütün belə tip suallarda da edə bilərsən ya. Yəni yaş məsələlərində falan da keçir. Məsələn desək ki, Əli ilə Vəlinin yaşının cəmi 35-dir, məsələn deyirəm. Məsələn Əli ilə Vəlinin yaşının cəmi 35-dir. Əli Vəlidə məsələn, Əli Vəlidən 5 yaş böyükdür. Fərqi 5-dir. Bak bu 35 ilə 5i toplayıb 2-yə böləndə böyüyün yaşını tapırsan, əlinin çıxıb 2-yə böləndə vəlinin balacanın yaşını tapırsan. Bütün belə suallarda da keçib bu. Yəni iki ədədin cəmi və fərqi sizə verilsə, o cavabları toplayıb 2-yə böləndə böyüyün qiymətini, çıxıb 2-yə böləndə kiçinin qiymətini tapa bilərsiz. Bak bu qaydanı da mütləq yadda saxlayın. Keçək indi növbəti qızıl qaydamıza. 8-ci qızıl qaydamız Sudoku ilə bağlıdır. Bilməyənlər üçün əvvəla Sudoku-nun şərtlərini qısa olaraq izah edim. Bu da imtahanlarda çox tez-tez qarşımıza çıxır. Deməli, bizə deyir ki, bax bu A, B, C, D, E, F hərflərinə. Bu cədvəlin xanalarına elə yazmalıyıq ki, bütün sətirlərdə, sütunlarda və bu qalğın xəttlə ayrılmış bloklarda altı hərfin altısı da olsun, təkrarlanmamaq şərtiylə. Yəni məsələn, bax deyir ki, normalda çox adam Sudoku-ya necə başlayıb? Çox hərfi olan yerdən başlayır. Məsələn, bu sütun J E F var. 3 dənəsi var, 3-ü yoxdur. Bu sütunda J E F varsa, nə yoxdur? A, B və D yoxdur da. Mən baxıram ki, bax bu sətir və bu xanaya mən B-nə D-ni yaza bilmərəm. Çünki həmin sətirdə artıq B-nə D var. Deməli, burada A B D yazılmalı deyil də. Buna B-nə D-ni yaza bilmərəm deyə bax bu 100% A-dır. D-ni buna yaza bilmərəm, bu sətirdə D var. Deməli D budur, qaldı B, bu da B-dir. Bax bu sətirə, bax bu sütuna hamısını yazdıq. Bütün hərflərin hamısı yazıldı. Təkrarlanmama şərtinin Eyniylə bütün sətir və sütunlar da doldurulmalıdır. Və həmçinin yenə də bax bu bloklarda da təkrar olmaz. Qalın xəttlə ayrılan blokların da hamısında 1-dən 6-ya qədər olmalıdır. Normalda Sudoku-nu çox adam bax belə uzun uzadı həll eləyib. Bütün cədvəl dolduqdan sonra axırda gəlib sual işarəsinin qiymətini topsun. Amma biz imtahanda bunu belə edəyəndə xeyli vaxtımız gedib. İmtahanda bunu belə etmək düzgün deyil. Düzdür, bəzi çox çətin stolplarda məcbur bütün cədvəli doldurmalı oluruq. Amma imtahana salılan əksər Sudoku-ları sürətli həll etmək mümkündür. Hətta bir neçə saniyəyə həll etmək mümkündür. Bax, indi sizə izah eləyəcəm, qızıl qayda məhz bu həll yolu ilə bağlıdır. Sudoku suallarına sürətli həll etmək üçün birbaşa sual işarəsinə fokuslanmalısınız. Bütün cədvəli doldurmağa çalışmayın, vaxt kisidir. Çalışın birbaşa sual işarəsi olan sətir, sütun və ya bloka baxın ki, adətən bloka baxılır. Və həmin blokda sual işarəsinə yox Digər xanalara baxın. Bax, sual işarəsinə baxmırıq. Digər xanalara baxın. Digər xanalara hansı hərf yazmaq olmazsa, deməli sual işarəsi odur. İndi bu dediyimi daha da açıqlayacağam. Belə deyəndə qarışıq olur. Bax, məsələn, mən baxıram ki, bu 3 xanaya, bax bu 3 xanaya C yazmaq mümkün deyil. Çünki o sətirdə artıq C var. Baxın, nə bu C olmaz, nə bu, nə də bu. Çünki bu sətirdə C artıq var. Və təsadüfən buna da C yaza bilməyir, çünki bu sütunda da C var. Buna C yazsam eyni sütunda 2 dənə C yazmış olaram. Bu da olmaz. Yaxşı, sualın şərtinə görə biz bu 6 xanaya 6 hərfin hamısını yazmalıyıq. Yəni nəticədə C-ni mən bu blokda hava ça yazmalı idim. Buların heç biri C olmaz, bu da A-dır. Yaxşı, onda mən C-ni hava yazım. O bu blok heç biri C olmaz. Hava yazım C-ni. Yalnız sualın şəlvəsi qaldı da, deməli cavab elə C-dir. Yəni baxan ki, bunu tapa bilərsən əslində. Yəni onsuz da yenə də mə, bax biz bu A, B, C, D, E, F-i Bu blokdaşı bütün xanalara yazmalıyıq nəticədə. Yəni 6 hərfinin 6-sı da bütün sətir, sütun və bloklarda olmalıdır. Yəni mən C-ni hara sə yazmalıyəm bu 6 xanadan? Hansı nəsə C yazmağa məcburam. Yəni sualın şərti budur. Hansı nəsə C yazmalıyəm. Və nə bu üçünə, nə də buna C yaza bilmirəm, çünki bu sətirdə və sütunda artıq C var. Budakı A-dır. Yaxşı onda mən bu blokda C-ni hara sə yazmalıyamsa da hara yazım məcbur sual işarəsinə yazmalıyəm. Və sualın cavabı da bir qoşa çıxıb. Bax Təzən bu məsələdə tələbələr soruşurlar ki, bəlkə məsələn mən buna B yazasam, yəni ki, o olmasa gəldə bilər bir şey, çox olsun. Bəlkə mən buna B yazım, B də yaza bilərəm də sual üşəyəsinə, düzdür, nə sətrdə, nə sütunda B yoxdur. B də yaza bilərəm. Amı məsələ ondadır ki, onda C-ni hava yazım. Yəni buna B-ni yazdım, A-nı B-ni işlətmişik. Baxın, 6 əfini hamısını yazmalıyıq oxub bunu. Yəni Onda mən C-ni hava yazım. Nə buna C yaza bilmədən bu içünə, çünki həmin sətrdə artıq C var. Bunlar C olmayacaq. Bu da C olmaz, həmin üstündə də var. Mənim C-ni yazacağam yer qalmadı. B-ni buna yazanda C-ni yazmağa yer qalmır. Nəticədə artıq sual səhv oldu. Həll edə bilmədik. Yəni 6-sını da yazmalı idi baxır. Ona görə də C-ni sual işarəsinə yazmağa məcburuq ki, B-ni başqa yerə yaza bilərik. Yəni B-ni sən məsələn deyək ki, bu hissəyə də yaza bilərsən və yaxud da B-ni sən bu hissəyə də yaza bilərsən, amma C-ni başqa yerə yaza bilməzsən. C-ni sual işarəsinə yazmağa məcbursan. Ona görə də əsas nəyə baxırıq? Sual işarəsi olan blokda, sətrdə və ya sütunda sual işarəsinə yox digər xanalar var digər xanalara hansı əf yaza bilməyiksə, deməli o hərf məsəl sual işarəsidir. Biz C-ni bunların heç birinə yaza bilmədiyimiz üçün bildik ki, cavab belə, deməli C-dir. Yəni cavaba sual işarəsinə C-ni yazmağa məcburuq. Biraz qarışıq gələ bilər sizə. Bu qaydanı tam başa düşmək üçün bir dənə gələn suala baxaq bununla bağlı. Daha tam aidn olsun. Daha keç dediyim qaydanı başa düşmüssə, bunu çalışın əvvəl özünüz tapın. Əvvəl sual işarəsini özünüz tapmağa çalışın, daha sonra videonun davamına baxın. Bax, fokuslanın sual işarəsinə. Sol işarəsi olan blokda yenə də deyirəm sual işarəsində yox, digər xanalara baxırıq. Məsələn, bu iki xanaya baxıram ki, 2 ilə 6 H də 10 da var. Bu iki xanaya 3 yaza bilmərəm. Çünki artıq həmin sətrdə 3 var. Bax, qeyd eləyibəm. Bu iki xana 3 olmaz. Və buna da 3 yaza bilmərəm çünki həmin sütunda da 3 var. Yaxşı, onda bunların heç biri 3 deyilsə, bu da 2 ilə 6-dır, 3 ola bilməz. Bunlar da 3 üç deyil. 3-ü həvəsalə yazmalı idim axı mən. Onda 3-ü bə yazım next bu sual işarəsində və son. Deməli cavabımız oldu 3. Görürsüz sürətli şəkildə həll elədik. Yəni izah eləyəndə çox vaxt gedir. Bu yolu tutsan 1 neçə saniyəyə həll eləyərsən. Bax 29 suallarının əsas qızıl qaydası budur. Baxırsınız sual işarəsi olan sətir sütun və ya bloka, əladətən də bloka. Və o blokdakı digər xanalara hansı rəqəmi və ya hərf ümumiyyətlə yaza bilməzsizsə, deməli elə cavab məsə rəqəmdir. Bunların heç birində 3 yaza bilmədiyimiz üçün bildik ki sualın cavabı elə 3'dür. Bax bu yolla Sudoku suallarını sürətli şəkildə həll edə biləcəksiniz. 9-cu qızıl qaydamız hansısa rəqəmlə nə qədəf istifadə olunur tipi suallarla bağlıdır. Məsələn, deyir ki, 1-dən 280-ə qədər olan ədədləri yazmaq üçün neçə dəfə 5 rəqəmindən istifadə olunur. Əvvəl bunun normal uzun yolla həll qaydasını izah edəcəm ki, əvväl sualın məzmunu başa düşək, daha sonra sürətli həllində bilək. Deməli Birincisi bizə deyir ki, 5 rəqəmdən neçə dəfə istifadə edə bilərik? 282 kimi yazsaq. Gəlin əvvəl bir 100-ə kimi yoxlayaq. Kimə 1-dən 100-ə kimi yazsaq, neçə dəfə 5 rəqəmindən istifadə edə bilərik? Əvvəl gəlin bir buna baxaq. Baxtməllə yazıram 1 2 3 4. Bunlarda 5 yoxdur axı. Bax, ilk dəfə 5-i yazanda istifadə etdim. Daha sonra 6 7 8. Bunların heç birində yoxdur. Növbəttəfə 15-i yazanda istifadə edib. Yəni 5 rəqəmindən onsuz da hansı və ədədlərdə istifadə olunur? 5, 15 10 və 25 yalnız bu ədədlərdə, yəni içində 5 olan ədədlərdə də, düzdür? Ona görə də hamısını yazmaq ixtiyacı yoxdur. Elə bunları yazıb: 5, 15, 25, 35 görürsüz, hamısının içində 5 var. 45, 55 dedik isə artıq səhv elədik. Niyə? Çünki hələ 55-dən əvvəl 50 51 52, bu oğlanın hamısının içində 5 var da, düzdür? Bütün 50-lik mərtəbəsindəki ədədlərin səhfsində biz 5-dən istifadə edirik. Yəni 5-ləri sayırıqsa bütün 50-likləri saymalıyıq. 53, 54 və hətta 55-də 2-dir. Buna diqqət eləməliyik. 55-i yazanda deməli neçəsə bir 5-dən istifadə edirik. 55-də 2 dəfə istifadə edirik. Onu 2 dəfə saymalıyıq. 56, 57, 58, 59, daha sonra 65, 75, 85 və 95. Növbəti artıq 105 olmalı idi, onu yazmırıq, çünki biz 100-ə kimi sayırıq. Mərhələdə neçə 5 oldu? 1 2 3 4 5 6 7 8 9 10 11 12, bunda 2 dənədir. 13 14 15 16 17 18 19 20. Dübbə düz 20 dənə. Deməli, biz 1-dən 100-ə kimi yazanda 20 dənə 5-dən istifadə elədik. Bax, bunlar silivə məqdur. Bizə lazım deyil. Deməli, 1-dən 100-ə kimi neçə dəfə 5 rəqəmindən istifadə elədik? 100-ə kimi deyil əslində 99-a kimidir. Yəni 100 artıq növbəti yüzlükdür. 1-dən 99-a kimi 20 dəfə istifadə elədik 5 rəqəmindən. Bu demək idi ki, biz indi 100-dən 199-a kimi də yazsaq, yenə 20 dəfə olacaq. Nəyə görə? Çünki onsuz da eyni rəqəmlərdir. Bayaq 5, 15, 25 kimi yazmadıq. İndi də 105, 115 125 yazacaq ki, eyni şeylərdir də, sadəcə əvvəlində 1 yazılıb də, yəni 100 yazılıb. Qalan hamsı eyni rəqəmlərdir. Yəni sən 100-dən 199-a kimi də yazsan, yenə də 20 dəfə 5-dən istifadə edəcəksən. Və bax, indi qızıl qaydamız nədir? Bunu əsbər kimi yadda saxlaya bilərsiz ki, Üçün üzəklərlərdən bütün, bütün yüzlüklərdə 20 dənədir. Yəni 5 yox, 6, 7, 8 də desəydi, 1 də desəydi fərqi yoxdur. Bütün yüzlüklərdə 20 dənədir. Bir dənə sıfır istisnadır. 0-dan 3 yüzlükdə 20 dənə deyil, digər yüzlüklərdə sıfırdan da 20 dənədir. Sadəcə 0-dan 1-ci yüzlükdə 9 dənədir, çünki əvvəldə sıfırlar yəni, yazılır, yəni başlanğıcda 01, 02 yazılır. Ona görə e, 0-dan 2-ci yüzlükdə sadəcə 10, 20, 30 və s. bunların sonunda var. O da ki 9 dənə olur. Yəni bir dənə sıfır istisnadır, onu heç yadda saxlamasınız da olar, Aidənus da sıfırı soruşmayacaq. Digər rəqəmlərin hamısından bütün yüzlüklərdə 20 dənədir. Yəni 5-in yerinə 6-nı, 7-ni hər hansı başqa rəqəmlə soruşsa, 1-dən 99-a 2020 dədir. 100-dən 199-a 2020 dədir. Bir də qəlb indi 200-dən 280-ə kimi neçə dənə 5 var, onu saymaq. Bunu yenə başdan-başa kim yaza bilərik? 5, 15, 25, ta ki 80-ə kimi. Ya da daha asan yolu bilirsiniz nədir? Onsuz da 200-dən 300-ə 2020 dən, 300 20 -dən olmayacaqdı. Yəni burada sadəcə 200-dən 280-ə kimi gedirik isə düşməyən 285 və 295-dir də. Yəni onsuz da 200-dən 280-ə kimi beşləri saysaq Yəni sadəcə 285-dən 295-i saymamış oluruqda 300-ə kimi saydığımızdan, yəni 100-lükdə 20 dənə deyil, 20-dən bu ikisini çıx, 18 dənə olacaq. Daha tez də saya bilərsən. Yəni başdan saya da bilərsən. Yə 205, 115, 25, 35 və s. də yenə 18 dənə olacaq. Amma elə sayıb vaxt toplamaqdansa, onsuz da bilirsən ki, 100-lükün içərisində 20 dənədir. Bu da tam 100lük deyil də 80-ə kimi də elə bilər, düzdür? Və 80-ə kimi neçə olacaq? Sadəcə 85-nə 95 düşünüb də, ikisini çıx 20-dən 18-də olacaq. Və belə daha sürətli saya bilərsən. Və bunların cəmi neçə idi? 20 20 18 olacaq 58. Bax, əsas qızıl qaydamız budur. Bütün rəqəmlərdən, bütün yüzlüklərdə 20-də nədir. Digər əlavə qızıl qaydamız da bu 9-uncuda odur ki, e, sənə məsələn 200-dən 280-ə kimi 5-ləri say deyirsə, başdan sayma, vaxt itkisidir. Yəni 50-liklərin hamısını saymalasan, 50-55-i 2 dəfə saymalasan. Arada səhv də edə bilərsən. Ona görə də ən yaxşısı axırdan gəlməkdir. 280-i kimi demək, 280-dən 300-ə kimi olanları say, 85-nə 95, 2 dənədir. Həm də 2-ni 20-dən çıxırıq. Belə eləsəz daha sürətli olar. Bunu da qayda kimi yadsax, layın və salam. Bu qaydanı bilsəsəz belə sualları asan şəkildə həll etmək olar. Düzdür, bizim kitab səhifə məsələləri dərsinə Baxa bilərsiniz, orada daha ətraflı izah eləmişəm bunu. Buların dəyişir-dəyişir vəfsiyələri var, yəni müəyyən istisna tipli suallar da var. Məsələn ki, baxas kitab səhifə məsələləri dərsimizə, amma ümumən bu sualları məs bu qayda ilə sübhətli şəkildə həll edə bilərsiz. Dərsin olaraq 10-cu qızıl qaydamız cədvəllər mövzusuna aiddir. Cədvəldə hər hansı bir qanunluluq olur, biz o qanunluluğu tapıb sual əvəzinə uyğun olan variantı seçməliyik. İndi bu mənbələsələr də qayda həddindən artıq çoxdur. Ola bilər sətirlə nəsə qalın uyğunluğu olsun, ola bilər sütunla. Məsələn, bütün sətirlərin cəmi eyni ola bilər ya da bütün sütunların. Ya da ola bilər hər sətirdə soldakı 2 ədədin cəmi sağdakı 2 ədədin cəminə bərabər olsun. Ya ola bilər ortadakı ədədlərin cəmi kənardakıların hasilinə bərabər olsun və s. və bu kimi yüzlərlə sual ola bilər. Amma təbii ki, biz indi imtahanda oturub bu yüzlərlə sualı yoxlaya bilmərik. Mümkün qədər test tapmaq lazımdır sualı. Bunun çündə bax ümumiyyətlə bu, bu mövzudu, addıcılıqdır, operatordır. Bu mövzuların əsas açarı çoxlu test işləməkdir. Yəni o qədər test işləməsən ki, o qədər vərdişin olmalıdır ki, suala baxan kimi ya da ən azından baxan kimi olmasa belə bir neçə dəqiqəyə əsl üsulu gödə biləsən. Yoxsa dursan 100 dənə, 1000 dənə üsulu yoxlamağa, imtahanın vaxtı bitəcək, mümkün deyil onu çatdırmaq. Yəni bir sözlə əsas məsələ çoxlu test işləyib vərdişə batmaldır. Amma bəzi üsullar da var ki, o üsulları bilmək sualı tapma şansınızı artırır. Hansı ki, biləndə ki, məsələn deyim, yəni, belə bir üsul var ki, bütün sütunların cəmi eyni olsun. Ən azından sə onu yoxlayıb sualı tapa bilirsən və sualda əgər üsul odursa. Amma o üsulun olduğunu ümumiyyətlə bilməsən, mümkün deyilsə o sualı həll edəyəsən. Yəni üsulları bilmək lazımdır və mən indi bu 10-cu qızıl qaydamızda sizə bu kimi suallarda çox tez-tez işlənən, amma çox çətin tapılan bir üsulu izah eləyəcəm. Bə hamımız bilirik ki, məntiqdə məsələn 45 yazılıbsa, o həmişə 45 deyil. Bəzən onu 45 kimi baxmalıyıq. Hətta çox vaxt belə olur. Məsələn, ya 4-ü 5 toplayıbsan, ya vurursan, nə sə edirənsən. Yəni bunu rəqəmlərinə baxırıq da, düzdür, təkcə 45 görsənsə, o həmişə 45 deyil. Bəzən 45 kimi baxıb. Bunu hamımız eləyirik. Amma 45 yazanda ona 45 kimi baxmaq həmişə ağlımıza gəlmir. Yəni sə bunu çox vaxt yoxlamırlar. Yəni bitişik yazılan ədədin rəqəmlərinə tək-tək baxılır, amma tək-tək yazılan rəqəmlərə bitişik baxmaq bax çox vaxt bu tələbələrin ağlına gəlmir. Amma halbuki bu üsulla riyaziyyatda çox tez-tez işlənir. Yəni necə ki bir yerdə bitişi səndə məsələn 315 yazılıbsa, sən ona bəzən 315 kimi baxsansa, tək-tək 315 kimi də yazılsa, sən ona bəzən 315 kimi baxmalısan. Yəni tək-tək yazılan ədədləri də birləşdirmək lazım olur bəzən. Və bu sualda da həmin şeydir. Bax ümumi baxanda suala, bax ümumi elə bir uzaqdan baxsaq diqqət edin. Sütunla baxanda bizə bəzi tanış ədədlər görə bilərik. Məsələn 256 Tanış ədəddir, düzdür 16-nın kvadratıdır və ya 4-ün üstü 4-dür və s. Və 125 də onun tan tanış ədəddir, 5-in kubudur. Yəni bu ədədləri görəndə məntiqdə onsuz da şüphelenməli. 216 6-nın kubudur. Bunlar təsadüfi ədədlər deyil. Sadəcə sonuna 256 kimi baxmalısan. Sən divəksin buna 256 kimi baxmağa. Bu sualı həll edə bilməyəcəksən. Yəni tək-tək yazılan rəqəmlərə də bəzən bütöv baxmaq lazım olur və məsələn 125-i tutsan artıq desən ki 125 5-in kubudur da, düzdür? Və təsadüf və nə yazılıb bunda? 5 ilə 3. Hə, deməli 5-in üstü 3 olub 125. Və yaxud da 4-ün üstü 4 olub 256. 6-nın üstü 3, yəni 6-nın kubu 216. Və deməli indi nə eləməliyik? 2-nin üstü 7-ni tapmalıyıq. 2-nin üstü 7 də olacaq 128. Yəni cavabımız Z bəndə olacaq. Sadəcə əsas məsələ nədir deməli? Ayva bu ədədlərə bitişi kimi baxmağı nəzərə almaq. Yəni ən azından bunu görməyə çalışmaq. Və bunu çox vaxt eləmirik. Və bir də digər məsələ yenə bayaqçı qızıl qaydaların birində də dedim, kvadratları və kubları əzbərləmək. Bunu mütləq bilməlisiniz, çünki məsələn bu sualda sən 6-nın kubunu, 5-in kubunu, yəni 125-i və 216-nı deyək ki, əzbərdən bilməsən, mümkün deyil ki, onu bu sualda görəsən. Ona görə də məntiq suallarını ümumiyyətlə həll edə bilmək istəyirsinizsə, bayaq dedim yenədirəm, ilk 20 ədədin kvadratını, ilk 10 ədədin kubunu mütləq şəkildə əzbərdən bilməlisiz. Ən azı bu qədər nəzərdən bilməlisiz. Daha çoxunu dəyənmək da istəsəzsəz, lap yaxşı və ən azından onu bilmək lazımdır ki, belə suallarda baxanda onu görmək şansınız da olsun. Deməli, sonuncu qızıl qaydamız bu oldu. Tək-tək yazılan ədədlərə bir yerdə baxmaq. Yəni sənə 1 2 5 yazıb sən onun 125 kimi görə bilməlisən. Ən azından bu üsulun mövcud olduğunu nəzərə alırsaz, artıq növbəti daha çətin belə suallarla qarşımıza çıxanda da bunu görmək şansınız olacaq. Bu qədər əz tələbələr, 4-cü on qızıl qayda videomuzunda sonuna gəldik. videomuzla bağlı fikirlərinizi rəy bölməsində mütləq şəkildə bildirin və ümumiyyətlə növbəti videolarda hansı mövzulara aid izahlar görmək istəyirsiniz, onları da qeyd eləyin ki, biz növbəti videolarda həmin mövzulara aid izahları sizlərə təqdim edəyik. Və ümumiyyətlə belə videoları tez-tez görmək istəyirsinizsə, videolarımızı bəyənməklə, rəy bildirməklə, kanala abunə olmaqla və ya da paylaşmaqla bizə dəstək ola bilərsiniz. Ümid edirəm ki, bu videomuz da sizlər üçün faydalı olacaq. Diqqətinizə görə təşəkkür edirəm və sağ olun.